Masallı gənclərinin bir qrupu bugün həqiqi hərbi xidmətə yola salınıb. Əməkdaşımız Pərvanə Nəhmət qızının yola salma mərasiminin hazırladığı sujetə baxaq. Oğullarımız bugün əsgər gedir. Hər bir valideyn üçün böyüyü boya başa çatdırdığı evladının hərbi xidmətə yola salınmasından böyük sevincisi ola bilməz. Onlar həm də evladlarının Cənubi Qafqazın ən güclü ordusunda xidmət etmələrindən böyük qürur hissi keçirirlər. Bugün mənim övladım əsgər gedir. Onlara kişi kimi mən döyüşdən hansız yola salıram ki, vətənin keşiyində mərd dursunlar. Komandirlərin sözünə baxsınlar, adımızı uca eləsinlər, vətən yolunda yaxşı keşiy çəksinlər inşallah. Beşinci nəvəmi yola salıram. Mənim arzum budur ki, sağ salamat gedib sağ salamat gəlsin. Bacıların bizi qorusun, anası, hamının ananın atasını qorusun. Mən bir də arzum budur ki, layiqli evlad olsun. Masallıda gənclərin hərbi xidmətə yola salınması əsil bayrama çevrilib. Çağırışçılar torpaqlarımızın ərazi bütövlüyü və suverenliyini şərəflə qoruyacaqlarına, onlara göstərilən etimadın nümunəvi xidmətləri ilə doğrulacaqlarına söz veriblər. Mən fəxr edirəm ki, bu gün əsgər gedirəm. Uşaqlıqdan arzum olub, böyümüşəm, gedəm vətənin keşiyində duracam. Uşaqlıqdan belə bir arzumuz var idi ki, gedək hərbi xidmətə, vətənimizi qoruyaq və düşmanın layiqincə cavabını verək gələk. Şükür Allaha ki, böyüdük, başa çatdıq, indi isə hərbi xidmətə yola düşürük. İncəsənət ustalarının iştirakı ilə bədii proqram təqdim olunub. Daha sonra çağırışçı gənclər böyük ruh yüksəkliyi ilə ordu sıralarına yola düşüblər. Pərvanə Nəhmət qızı, Nübar Rızayeva, Rövşən Məmmədov, Arzu Abbaslı, Xəbərlər.